yaratıcılığı. Ular. İstəklər, axşamın bu qərib çağı, xoş gördü sizləri hamılıqca. Axşamınız xeyir olsun. Xeyirli axşamınız çöksün. Qaranlığın ağırlığı, uğurluğu sizlərdən iraq. Bulaq dədənin yolun gözləyənlərimiz, gözləri yol çəkənlərimiz, 7-4-dü də, vədə yerində, yenə də sizlərdənik. Sözün solun yerin bilənlərimiz, salğarlı dedelerimiz, ipek pike nenelerimiz, yurda dayak duranlarımız, hamınıza merhaba. Merhaba müdürlüğünüze. İndi təbiyyətin, dağın, daşın bir qədər kövrək məqamıdır. Hər şey kövrəli üstəd. İndi elə bil ki, bir salamat qala dağdaş önkürəsidir. Dağlar elə bil ki, bir salamat qala bənddir. Başı qarrı, sinəsi qubarlı dağların indilər lələ dağ vaxtıdır. Nədən ki, lələ köçüb yurdu qalıb. Yaylaqlar boşalıb, binə yerlərin qar tutub, qu desən qulaq batar. Hər şeyin başı vaxta vədəyə bağlıdır. Hər şey öz vaxtına, vədəsinə çəkər. Amma vaxt heç nəyə baxmaz. Öz axarında, öz işindədir. İndi vaxt vaxtın təzələndiyidir. Vaxt elə insanın özü kimidir. Biraz loru desək, əyinbaş kimidir. Təzələnməsə, nimdaşdaşar. Hə, vaxtın təzələnməyi elə özümüzün təzələnməyidir. Özümüzün özümüzə hesabatıdır, haqqı sayıdır. Qış da vaxtın bir üzüdür, biraz sərt, çiləli üzü. Hər vaxtınız xeyirli olsun, uğurlu keçsin. Amin. Elin elə bu vaxtları idi. Elm və İctimai Camisində yadda qalan bir olayın şahidi olmuşdum. Ünlü el adamı xalqımızın tarixində hadisə sayılacaq çox olmuşların imzasını qoymuş, Firudin ağası oğlunun təzəcə çapdan çıxmış 9 bitiyinin təqdimatı olmuşdu. Hadisə bir bayram, bir törən oldu. 3 bitiyin əlimizdə olduğunu bilirdiniz. Növbətə 6 bitiyin təzəcə nəşri, tarixi bir hadisə oldu. Qutlu, uğurlu, xeyirli olsun. Həm xalqımıza, həm də bitiklərin yazarına. Bu bitiklərin dünya işığına çıxması bir tarixdir. Hər xalq belə tarixlə sevinə bilməz bəlkə də. Firidun Xocanın bu bitkin bitikləri bir tarix dərsliyi oldu. Bir uzman kimi əlimizdən tutdu. Tariximizin qaranlıqlarını aydınlatdı. Tariximizə qoyulan qadağaları, yanlışlıqları dağıtdı. Tariximizi baskılardan ayırtdadı. Əli baltallardan, göstərişlə, sifarişlə yazan yalançılardan, yalanlardan araladı. Bu da bəllidir ki, türklər tarixi həm yaradıb, həm də yazıb. Yazıb mərcəsinə, kişicəsinə. Hər sözü ilə yazıb. Sözünün etimoloji açımı ilə, kökü ilə, çalarları ilə, nüvəsində qorunan güclə, eşqlə yazıb. Tarixi qaynaqlar əsasında ata yurtlarımızın tarixi coğrafiyası, ön Asiyada qurulan dövlətlərimizin tarixi onomastikası, etnotarixi köklər əsasında yazılıb. Folklorumuzun əlçatmaz, ün yetməz mifologiyamızın əsasları dərin elmi izahlarla, mistik fəhmlə yazılıb. Yazı ayrı-ayrı bitiklərdə daş üstə gül kimi açılıb. Qutlu olsun. Bu bitiklərdə aparılan araşdırmalar həm də dilimizin hadisəsidir. Dilin qoruyub saxladığı gizlinlər çoxdur. Xocamıza uzun, sağlam ömür, can sağlığı, yorulmazlıq arzulayırıq.
Dilimiz ən böyük tariximizdir dedik. İndiki anlamda kitabı ifadə eləyən ilə bitik sözünün özü görün hansı qədimliyimizə dirənir. Bitik özü bitmək, tamamlamaq anlamındadır. Kitab elə bitikdi. Yüz illər öncə babalarımız ən qədim bitikləri daşlar, qayalar üzərində yazmışdılar. Qədim etnik anlamda öz ilkin deyilişi ilə yazmışdılar. Tayfa uruq, qəbilə boy, xalq budun, dövlət el olanda. 9 bitiyin tam bütöv şəkildə nəşri tarixi şünaslıqda bir hadisədir. Vaxtın ən önəmli, ən özəl hadisəsidir. Firidun xocamızın uzun illər boyu yorulmaz araşdırmalarının nəticəsidir. Bəs kitabın nəşrindəki Palmali Şirkətlər Qrupunun prezidenti Mübariz Məsimovun özəl zəhməti, əməyi elədikləri bənədir. Firidun xocanın özünün bu konuda dedikləri. Kitabların əvvəlki 3 cildini ərsəyə gətirən dostum İldırım bəyə, 9 bitiyi İstanbulda yayımlayan, vətən sevgisini hər addımda gerçəkləşdirən Mübariz Məsimova minnətdar oluram. Bir də bu kitabların yazılmasında evdə illər boyu qulluğumda duran doğmalarıma minnətdar oluram deyir. Zəhmətlərini Tanrı qiymətləndirsin. Amin. Yazı tarixin qorunduğu yerdir. Yazı Tanrı işidir. Allah əmridir. Firidun xocamızın bu dəyərli bitiklərində yer alan mühüm tədqiqatlardan biri də yazı haqqındakı araşdırmalarıdır. Elə biz də yazı haqqında danışmağı lazım bildik. Bəşəriyyət tarixində yazı, yazı kültü önəmli hadisədir. Yazı ilə dünya yeni bir mərhələyə qədəm qoydu. Yazı, ruhun da, düşüncənin də, çox gizlinlərin də görünən möhürü oldu. Dünya xalqları yazısı olan, yazısı olmayan deyin iki yerə ayrılır. Bu baxımdan yazılı xalqlar arasında Azər türkləri özəlcə yer tutur. İslama qədər dünyada Aramey, Yunan, Parti, Sasani əlifbalarından örnəklər, eləcə də daha öncədən qədim türk, runik yazılarından işarələr, qırıq-qırıq mətnlər tapılıb. Kağız kəşf olunana qədər yazı üçün ağac, daş, sümük, gil lövhələr işlədilib. Odur ki, belə yazı nümunələri vaxtın ağırlığına dözümsüz olub, silinib, itib batıb. Dilimizin dədəsi Mahmud Kaşqarlı yazır ki, Çin və Maçın xalqları türkcəni yaxşı bilirdi. Məktublarını türk əlifbası ilə yazardılar. Tarixin gizlinləri nə qədər desən çoxdur. Gizlinlər dərin elmi tarixi baxımla izah edilməli, üzə çıxarılmalıdır. Babalarımız daşlar üzərində mihi, eləcə də runik yazılarla mətnlər yazıblar ki, bu yazılar tarixin saxlanc yeridir. Mihi yazılar düz, mismarvari yazılardı. Ərsiyə gəlməsi üçün yüzillər keçdi. Azərbaycan coğrafiyasında çoxlu mihi yazılı əşyalar, daşlar tapılıb. Bu yazı sisteminin ilk növünü Şumerlər yaratmışdı. Piktoqrafik yazılar mihi yazılara keçid mərhələsi idi. Bu yazı şəkilli yazı idi. Quş, öküz, inək, insan, bitki, eləcə də çoxlu şəkillər əsasında fikir çatdırmaq mümkün olurdu. Hə, yazı dərin mətləblər daha sağ olmuş. Bu alnımızın cizgiləri də yazıdır da. Dilimizin kitabı Kitab-ı Dədə Qorqud da, dinimizin kitabı Quran da böyük yazılardı.
məqalin bitində yazır ki, türkologiyanın bir nömrəli məsələsi sayıla bilən türk runik əlifbasının yaranmasına dair çoxlu yazılar yazılsa da, tədqiqatlar aparılsa da, məsələ əsl həllini tapmayıb. Yazı tarixi ilə bağlı qaranlıqlar da çoxdur. Elə yazı ilə bağlı həqiqətlərin üzə çıxmasını, proto-türklərin ata yurdunun Urmi gölü ətrafı coğrafiyasının olması təsdiqlədi. Firudun ağası oğlunun araşdırmaları Urmi teoriyası faktını üzə çıxardı, təsdiqlədi. Urmi teoriyası üçün yeni bəlgələr ortaya qoydu. Urmi teoriyası türklərin ata yurdu faktını üzə çıxarır ki, bu elmi nəzəriyyə məhz Firudun ağası oğluna aid yenilikdir. İstəyirlər. İndi vaxtın bu dəyişən üzüyü qışadı dedik. Az vaxta böyük çillə başlar. Ömrü də nə az, nə çox, düz 40 gündür. Yeriniz, yurdunuz qədim qayım, işiniz, gücünüz uğurlu, uyarlı olsun istəyirlər. O da var ki, dünya sınaqlıdır, bərkli boşludur. Hər bərkə boşa hazır olmağımız gərəkdir. Bax, bir qədər çalpaşıqdır, bir qədər qarma qarışıqdır. Nəysə, necə deyərlər, tarix hamilədir, xeyirlisindən olsun. Elə yaşadığımız bu günlər də tariximizin qaynar çağlarıdır. Xeyirli ilə başa varsın. Qış bir də o deyəndir ki, gərək vaxta hazır olasın. Vaxta hazırlıq həm də çətinliklərə üstün gəlmədir. Bərk durun, üstün gəlin. Görüləsi işlərimiz də çoxdur. Qarşıda məkri özündən yekə düşmən də var. Arxayınlaşmaq olmaz. Odur ki, düşmənin də namərdi olmaya. İndilərdə bir də gördüm vədə yeləsdi. Dediyimiz kimi, daha işin gücünü bilməlisən. Qılçıqlı quyuya, quyruqlu pəyəyə deyiblər. Yeli bir xəbərdarlıqdır. Vədə yeli söz vaxtına çəkər, elə indilərdə əsməlidir. Onu da deyək ki, əmin amanlıq, rahatlıq olsun təki, çatmaq istədiklərimizə yetişəcəyik inşallah. Bir canda bir ruh kimi olmağımız huyumuza yetəcək qədərindədir. İndilər dünyanın çox yerlərini qar boran əsir yesir eləyib, elə dünyanın mənəvi havası da bulanıqdır. Ha? Elə bizlər də vaxta vədəyə hazırlığımızı ayaqda saxlamalıyıq. Nədən ki, daha təbiətdən, illah da vaxtdan mərhəmət gözləmək olmaz. Hə, get-gedə qış bərkiyər, böyük çilə yetişər. Hə. Beləcə vaxt vədə öz işində gücündə, hər günündə öz qayğıları. Bir tərəfdən də toylar, xeyir işlər bir-birinin ardınca düzülər. Beləcə hər şey vaxta düzələr. Elə müşküllər də. Beləcə vaxtın hər günü bir qənimətdir. Qapını qar basıb əl-ayaq kəsəcəyi vaxta nə var ki? Eldə obada bu vaxtlar dəyirmanların da gür işləyən məqamıdır. Dəyirmançıların bəyliyidir. Bu işdə köhnə xatirətdir. İndiki cavan comrul bilməz bu işləri. Dəyirman növbət tutmaqdan başlar. Gərək növbət tutasan. Yəni, vaxtın vədən bəlli ola. Belə növbət tutmağa novat deyərlər. Dəyirmanınki novatdır.
Dəlinin sözü olmasın, dəyirman novatdan başlayar. Necə ki demirlər, teatr asılqandan başlayır. İşi gücü tələsik olanlar xahişlə kiminsə novatını alar. Novatsız dəyirmana getməzdilər. Ha? Dəyirman elin obanın necə deyərlər başıdır. Dəyirmansız el abad el sayılmazdı. Xatırlayaq. Keçmişlərdə dəyirmanın bir neçə növü vardı. Su dəyirmanı, yel dəyirmanı, elektriklə işləyən dəyirmanlar soraların işidir. El arasında dox dəyirmanı deyərlər. Əvvəllər buna çox da bel bağlamaq olmazdı. Deyərdilər, nədən ki, şeytan əməli ilə bağlıdır, ha? Nəsə? Ən yaxşı dəyirman su dəyirmanı sayılardı. Belə dəyirmanlar iti çaylar üstündə tikilər, su ilə işləyərdi. Su dəyirmanları ən əlverişli dəyirmanlardı. Xərci borcu da sən deyən çox olmurdu. Yel dəyirmanı da adı ilə məlum olduğu kimi yellə küləklə işlər. Hündür yerlərdə tikilərdi. Yel külək dayananda bu dəyirmanlar da işləməzdi. Səmti yönü bilinməz adamlara da deyərlər ki, yel dəyirmanı kimidir. Gəl mətləbdən uzaqlaşmayaq. Dədə babalarımızın bir ayağı dəyirmanda olub. Əkib, biçib, yığıb, dəyirmanda üyüdüb. Beləcə qışı yaza çıxarıb. Hə, dəyirmanda üyütmə haqqı şaha dadlanır. O vaxtlar 4 çanaq taxıl üyüdən 1 çanaq şahat verərdi. Biney qədimdən belə olub. Şahadın pulla ödənilməsi bu yaxınların işidir. Bu sadaladıqlarımız keçmişdə qalıb. Düzünü desək, indilər yaşam tərzi xeyli dəyişib. Xeyli yüngülləşib. Qədim qayım yurtlarımız, dağların ötəsində qalan loru pəmbəkdə, cəmi can bağçada çoxlu dəyirmanlar vardı. Bir tərəfi baş keçir, bir yönü Cəlaloğlu. Can bağça kəndlərinin dəyirman yolu idi. Dəyirmanlar adnan idi. İmirin dəyirmanı, Şahnazarın dəyirmanı, Berzanın dəyirmanı, baş keçiddə İdrisin dəyirmanı. Hansı birini deyim? Ən gür işlək dəyirmanlardan biri də Dobrunun dəyirmanı idi ki, sahibinin adı ilə adlandırılırdı. Dobru Rusiyyətdən köçürülən malakanlardan idi. Elə erməni köçürülməsi də bu vaxtlara düşür. Dobrunun dəyirmanı da Saratovka kəndində arxın üstə tikilmişdi. Saratovkanın adı da keçmişlərdə arxlıydı axı. Dobrunun dəyirmanı 4 çarxlı, 4 daşlı böyük bir dəyirmandı. Məlumdur ki, belə dəyirmanların gücü də yüksək olur. Onu da deyək ki, elə Saratov da türk sözüdür. Sarı tau, sarı dağ deməkdir. Elə Saratov şəhərinin adı da halal hümmə türk sözüdür. Görürsən? Türklərin qurduğu şəhərdir. Beləcə-beləcə gen düşmüşük, yaddaşıb tau, yəni dağ söz sonluğu ilə qurtaran çoxlu şəhər adlarımız ruslaşdı. Əslində kör-kör gör-gördü. Rusların Pyatigorsk adlandırdığı şəhərin adı Beştaudur. Sadəcə tərcümə yolu ilə ruslaşdırılıb. Elə Şimali Qafqazda yaşayan qədim yerli xalqlar indi də bu şəhərə Beştau deyirlər. Nəysə, sözümüz Dobrunun dəyirmanı üstə qaldı. Hərdən novat üstə hücətləşənlərə deyərdilər. Bura Dobrunun dəyirmanı deyil. Bu dəyirmançı malakan xeyirxah bir adam idi. Xasiyyəti, davranışı soyadı ilə tuturdu. Çalışırdı ki, heç kim incik düşməsin. Novat üstə heç kim hücətləşməsin. Yeridir ki, Loru Pəmbək bölgəsi ilə bağlı bildiklərimizi qulluğunuzda ərz eləyək. Bu bölgə indi Ermənistan deyilən ərazidə qalan yurtlarımızdandır.
sağ yönü Ağbaba, Qars ağacı bölgələri ilə, sol yönü isə Başkeçiddəki yurdlarımızla çiğin-çiğinədir. Loru Pəmbəy dağlı dərəli bir bölgədir. 20-ci əsrin əvvəllərində aylara peşkəş verildi. Dağa təyi düzənliklər, çökəklər, çuxurlar bu yurt yerimizin reliefini təşkil edir. Loru Pəmbəy Türk türəsinin ən qədimi yurtlarındandır. Göbəyimizin kəsildiyi yörələrdir. Loru deyəndə əsasən düzənlik, çökəklik. Pəmbək isə daha çox yüksəklik, dağlıq anlamını ifadə edir. Çökəkliklərlə dağların qovuşduğu bir yerdir. Çökək sözünün özündə bir çökmək anlamı da var. Yəni bir yerə qonmaq, yurt tutmaq. El ağzında belə sözlərimiz çoxdur. Qədim Borçalı mahalı da çox vaxt elə belə də adlanıb Borçalı çökəyi. Yurtların adına qoşulan bir başaraq sözü də var. Bu da yurt tutmaq, yurt olmaq anlamındadır. Daha geniş ərazilərin bir ad altında birliyidir. Belə deyək ki, Gəncə basaraq, Vedi basaraq belə qəbil yurtlarımızdandır. Qaldı Loru sözünə. Bu da qədim bir imperiyamızın, Lulubi dövlətinin ola bilsin ki, dəyişə-dəyişə gəlib bizə çatan sorağıdır. Pəmbək sözü isə Dədə Qorqud dastanında Bamsı Beyrəyin adı ilə daha çox səsləşir. Bu toponim çox yörələrdə indi də qalır. Axalsıq qəzasında, Şimali Qafqazda, Maykovda pəmbək yer adları çoxdur. Rəhmətlik, böyük alimimiz Qiyasəddin Qeybullayevə görə pəmbək sözünün mənası hələ tam aydınlaşmayıb. Amma söz türk mənşəlidir deyir. Sözün ikinci hissəsindəki bək qədim türkçə təpə, dağ deməkdir ki, bu hissəcik üç sözdə Qazbek, Pəmbək, Gədəbəy sözlərində özün göstərir. Pəmbək, Gədəbəy, Qazbek əvvəllərində demişik, indi qısaca xatırlayaq. Elə Bakı sözü də Bak, Bek, yəni təpəlik yeridir. Elə şəhərin reliefi də bunu deyir. Hə, Bakı, Baku etno tərkibi tədqiqatçı alim Ələt Təkinin araşdırmalarında özün göstərir. Deyir dəyirman iki daşdan, sevgi, istək iki başdan. Çaxçax başın ağrıdır, dəyirman bildiyin eləyir. Atsız dəyirmanda xoruz banlar. Dəyirman xoruzuna dönüb. Dəyirman sıçanı göy gürültüsündən qorxmaz. Dəyirmanın boğazından ölü salsan, diri çıxar. Adın çıxar, get dəyirmanda yat. Daşıma su ilə dəyirman işləməz. Üstümü unlu görüb, adımı dəyirmançı qoyma. Öyündə yoxdur urvalıq, könlündən keçir darğalıq. Çünki oldun dəyirmançı, çağır gəlsin dən kör oğlu. Söz dəyirmandakıdır ha. İstəklilər, bu axırıncı iki deyim Koroğlunun adı ilə bağlıdır. Yəqin ki, yadınızda olar Keçəl Həmzənin düratı oğurlaması. Koroğlunun 40 dəyirmanlar deyilən yerdə Keçəl Həmzəyə çatması. Aralarındakı əhvalat. Keçəl Həmzənin kələk işlədib təzədən qıratı qaçırtması. Tanrı heç kimə mərdüməzar ürcah eləməsin. 100 il ömür sürün, bircə gün uf demeyin. Amin. Elə o vaxtların Keçəl Həmzələrində də mərdlik, bir sözü bütövlük vardı. İndikilərdən haşa. İndi namərdi mərd basıb üstəliyib, ay sağ olmur. O ki qaldı Koroğlu Keçəl Həmzə olmuşu, onu da ərz eləyək qulluğunuza. Hə, elə ki Keçəl Həmzə dəyirmanda Koroğluya kələk gəlib qırata aparır, İş işdən keçir, pir olmuş da kör peşman qayıdır çəndi belə. İşdən agah olan dəlilər Koroğlunun salamını almır. Eyvaz yürək atasını necə qarşılayır, necə qınayır. Necə qarşılayacaq, ay sağ olmuş, elə dinazla.
övlad dinazını da Allah göstermesin. Odur ki deyir. Təzə sövdəgər olubsan, bu sevdan mübarək olsun. Alışveriş öyrənibsən, bu sevdan mübarək olsun. Niyə girdin dəyirmana, bizi qoydun yana yana? Qırı verdin kal oğlana, bu sevdan mübarək olsun. Gül eyvazı qoydun xəstə, get cömərtdən mətləb istə. Bir de neçə verdin üstə, bu sevdan mübarək olsun. Koroğlu bir halda idi ki, sözlə deyiləsidi mi asaq olmuş. Dəlilər bir yana, heç xanımlar da Koroğlunun salamını almadı, heç üzünə də baxmadılar. Bu yerdə Koroğlu nə dedi, necə dedi, məzəmmətlərə cavabı nə oldu, onu da söyləmək bizdən. Odur ki, sirdaşı sazı sinəsinə yoldaş eləyib, qəmli-qəmli başladı. Keçər dövran belə qalmaz, şad ol könül, nə məl olsan, dəlilərin salam almaz, şad ol könlüm, nə məl olsan. Geydiyim igid kürküdü, dünya Süleyman mülküdü, dövlət ki var, əl kirkidi, şad ol könlüm, nə məl olsan. Koroğluyam dediyim sizə, od tutub alışdı sinə, aşıqlığım bəsti mənə, şad ol könlüm, nə məl olsan. Ustadlar demiş, söz tamama yetdi. Nə dəlilərin üzü güldü, nə xanımların, nə də Nigar xanımın özünün. Amma Koroğlu, aşıqlığım bəsti mənə dedi. Bu da o deyən sözdü ki, nə düşmüsüz üzümü dan əbbəyi eləməyə? Aşıqlığım bəsti mənə, asaq olmuş. Bu söz yer göy sözüdür mü? Yerə göyə sığası sözdür mü? Aşıqlığım bəsti mənə. Bu, bütün igidliklərdən ucada durma döymü? Hə, aşıqlıq Tanrı göndərisidir. Bundan uca nə var ki? Budur Koroğlunun dediyi. İstəklilər, beləcə bu dəfə də vaxt üstümüzü aldı. Vaxt üstünüzü xeyirliyinə, şadlığına, şadyanalığına alsın. Bir də 7 günün, 7 gecənin ayrılığından sonra görüşənə dək hamınızı o bir gözə görünməzə ismarlayırıq. Bu yığınağımızı araya ərsəyə gətirən, zilin zil, bəmin bəm eləyən, əriş arğacın tutan, söz sovun düzüb qoşan Tahir Talıblıdır. Oxuyub cana qana gətirənlər də biz idik. Səidə xanım Fərhad. Bir də Səməd bəy, Səməd Yusif canlı. Sözün sırğasını tutan, tumarın, bəzən eləyən də Gülşən xanımdır. Gülşən Səmədli. Sağ olun. Sağlıqla qalın.